Salam, siz yenə də el içində verilişinə baxırsınız. Və qonaqlarımızı sizə təqdim etmək istərdim. Respublikanın xalq artisti Flora xanım Kərimova. Respublikanın əməkdar artisti Cavanşir Məmmədov. Fiziologiya elmləri doktoru Rəşid müəllim. Azərbaycanca daş, elmlər doktoru yox, elmlər həkimi. Çox sağ olun Rəşid müəllim. Və elə belə artist Nadir Qafarzadə. O, ay sənə qurban olum, nə elə belə artist. Mən əjdahayam, Nadir Qafarzadə, vav! Veriliş fikirləşiblər mənim üçün, el içində, yox bir pastel içində. Azərbaycanca daş, pastel yox, yataq. Nə? Yataq? Sən kimsən ki, mən səndən yatım. Mən başı çıxıb gedirəm buradan. Azərbaycanca daş, vapşı yox, ümumiyyətlə. Nadir artıq öz səviyyəsini göstərdi. Onun cəsarəti çatırsa, o mütləq bu studiyaya qayıdacaq. Veliçin mövzusu isə belədir. Azərbaycan şov biznesində qeyri-rəsmi titullar lazımdır. Yoxsa yox. Yox, nədir ki, baxarsan, bir keçər, Azərbaycanca daş, stop yox, daya. Bir də çox sağ ol, Rəşid müəllim. Furqan, sizdən başlayaq. Qeyri-rəsmi titullar demişkən, sizə hansı titulu versələr yaxşı olar? Elçin, elik. Elinka, elçinka, elçindəşka. Mənim balam, mənə heç bir titul lazım deyil. Ay, nə bilim, toylar kralı, cənab qızıl şiləgir, primadonna. Mənə xalqın sevgisi bəsdir. Alqışlara layiqdir. Bəli, bax, mənə heç bir... Heç bir titul lazım deyil. Sadəcə olaraq mənə kraliça desinlər, yetər. İki dəqiqəyə çıxıb getdim burada, mənim titullarımı başqalarına verirsiniz. Şov biznesin kralı da mənəm, kraliçası da. Elçinka, əziz. Bəli. Azərbaycanca daş, elçinka yox, elçincik. Rəşim əlim, mən sizə söz verəcəm. Buyurun. Yadımdan çıxdı verilişin əvvəlində mən elan etmədim. Studiyamızda bir qonağımız da var. Müğənni Cavan Zeynallı. Cavan müəllim, siz bu barədə nə fikirləşirsiniz? Vada, çuvaq, mən ucə 5 dəqiqədir ki, demək... Azərbaycanca danış, ucə yox, artıq. Ağa, mən ucə artıq dajı... Azərbaycanca danış, dajı yox, hətta. Vada, çuvaq, mən ucə artıq dajı, hətta. Da zbilsa, ey adamım. Zbilsa yox, çaşdır. Cumaqdı dastal, ey ucəyə. Azərbaycanca danış, dastal yox, bezdirdi. Ada elçin, ada bu stulumun kranşteyni qırılıb, ey nəsə. Azərbaycanca danış, kranştey yox. Azərbaycanca ləy də al. Nə? Nu, nu tə cumaq baka padumuydu, ha? Bu, aya soy fikir prodalcat eləyim də. Cavan müəllim, Rəşid müəllim düzdürsünüz. Artıq neçə illərdir ki, Azərbaycanda yaşayırsınız. Öz doğma dilinizi niyə bilmirsiniz, hə? Bilir. Özü də mən məşhur qaya qrupunun bütün köyünə zapislərinə baxmışam. Amma siz orada yoxsuz. Yoxsuz. Ada, indi mən Beatles qrupunun da zapislərində yoxam, çuvaq. İndi vurub öldürəcəksiniz məni. Cavan müəllim, yaxşısı budur ki, mübahisələrə girişməyəsiniz. Biz sizin haqqınızda çox şey bilirik. Hər şey. Yeri gəlmişkən, bizim tanınmış jurnalistlərimiz Ləkər xanım Salanova və Şüvənqulu Qaldıranı. Çox sağ olun. Ada elçin, ada bunlar retki həşəratdılar, ada. Azərbaycanca daşda retki yox, nadir. Ada olsun, lab nadir həşəratdı. Nə? Nadir həşəratdı? Sən mənə həşərat deyilsən? O da çuvaq, mən dedim retki həşərat, bu bir patriota dedi ki, nadir həşəratı. Bir dəqiqə, xayiş edəm. Hamınıza söz verəcəm. Qeyd etdiyim kimi, studiyamızda Respublikanın əməkdar artisti Cavanşir Məmmədov əyləşib.
Cavanşir müəllim, sizə hansı titulu versələr yaxşı olardı? Çox sağ olun. Azərbaycan şov biznesində çoxlarının titulu var. Və mən də estradada artıq 900 ilə yaxındır ki. Niyə belə az? Qismət belə oldu. Ona görə təbii hal ki, mən də istəyərim ki, mənim də bir titulum olsun. Məsəl üçün, mənim adım Cavanşirdir. Eləmi, qaqa? Eləmi, eləmi. Elə ona görə mənə toylar şiri desələr, mənə bax belə də. Onda elə çıxır ki, müğənnə ədalət toylar ətidir, Bilal toylar lalıdır. Cavanşir müəllim, Cavanşir müəllim, biz sizə artıq titul vermişik. Siz bozbaşsınız. Bəli, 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 elçi mənim, bir dəqiqə. Cavanşir müəllim, burada nə var ki, siz niyə bozbaş sözündən inciyirsiniz? Cavanşir müəllim, siz bozbaş sözündən inciyirsiniz? Mən çox üzr istəyirəm. Mənə dediniz bozbaş. Bəli. Duruf, ikinizi də bu saat kəllə paça eləyərəm. Mən bilmirəm, sən papeynratçıyasın, babeynratçıyasın. Şuvak paparatçıdırlar. Ədə indi ratçıda. Burada bizim köhnə kafe var sənətkarımız. Karifey. Karifey sənətkarımız. Karifey. Sənətkarımız oturubdu. Flora xanım Məmmədova. Kərimova. Kərimova. Gəlin elə ondan soruşaq. Flora xanım, salla, mən bozbaşa. Yox, yox. Mən onu demək istəyirəm ki, Cavanşir 100% bozbaş deyil. O, yumurta pomidordur. Azərbaycanca danışda, pomidor yox, pabado. Siz nə danışırsınız? Estradamızın bozbaşı da mənəm. Yumurta pomidoru da, lülə kebabı da, cızbızı da, konservası da. Yeri gəlsə, qaşqaldağı da mənəm. Quş buradan, yoxsa quş qripi tutarıq. Ay cəmat! Ay cəmat, Nadirdə quş qripi var! Səndə də bir gimot anginası var! Əlvida, əlvida! Nadir! Azərbaycanca get! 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 Azərbaycanca get